Ben şahsen dünen göndermişim mektupları ama ki o problem bu. İcraçı demeli yadır kurban idi. Kurban buydu. Hansı ki türmədə 5 il yatıb. Mən sizə sənəd təqdim edə bilərəm. Vot. Baxın görün. Bələduzluqdan bir mənzili 5 nəfərə satıblar. Baxın. Bu da baxın. Bu da. Bir də icra hakimiyyət tərəfindən prezidentin adından olaraq bu şəxsə görürsünüz Sərəncan, icra hakimiyyətinin Sərəncanıdır. Bunu deməli arenda 49 il verib. Buyurun, Asif Əskərovun qərarıdır. Baxa bilərsiniz. Baxın, deyə burada. Bundan sonra bunlar gəlib binanı tikməyə, amma icazə tikməyə 2019-cu ildə alınıb. Halbuki 2017-ci ildən sökməyə başlayıblar binanı. İcazə olmadan. İcazə olmadı və insanlar yaşaya-yaşaya binalarda, mənzillərdə yaşaya-yaşaya. Bu cinayətdir. Burada insanlar yaşaya-yaşaya. İndiyənə qədər burada yaşayırlar. Yəni onlar 2-3 nəfəri evdən çıxartmaqla elə şərait yaradıblar ki, döşəməni, yəni tavanı, pəncərələri, qapıları sındırıb elə şərait yaradıblar ki, yağışda, qarda mı, qış vaxtı mı, elə şəraitdə cəmat yaşaya bilməsin. Özləri məcbur qarşısında köçüb getsinlər bizim mənzillərdə. Öz mənzillərində. Bax, bu vəziyyətə. Ona baxmayaraq, 8 ailə qalıb yaşayırdı burada. İndi də bəziləri yaşayırlar. Yəni, onlar razı olmayıblar o müqaviləyə ki, o müqavilələr insanlarla qol çəkilmədən, notariyyatdan keçmədən. Adi JEK-in müdiri qol çəkib ona. Fədəklə JEK-in müdiri qol çəkib ona. Notariusdan heç yerdə qeydiyyatda olmayıb. O müqavilələrin bilmirəm nə qədər... Hal-hazırda bu binalarda tikinti işi getmir, dayandırılır. 10 aydır bu binalarda tikinti işi getmir. Bizə də deyirlər ki, MVD-nin Daxili İşlər Nazirliyinin banditizm, terrorizm şöbəsindədir bütün sənədlər. Onlar araşdırırlar. Bu 10 ay ərzində nəyi araşdırırlar? Yəni, bizə heç kim heç nə izah eləmir. Mən bir də sizin nəzərinizə çatdırmaq istəyirəm ki, yəni qeyri-qanuni bu tikintiyə görə bizə elan eləmişdilər bir ildən çoxdur ki, yəni bura ağır tonajlı maşınlar keçə bilmirlər. Ona görə lazımdır əlavə geniş yol açmaq. Burada 8-ci bloku yardılar, bizim 8-dən 9-cu, 8-ci bloku kəsib belə yardılar. Heç kimə elan eləmədilər. Kimin icazəsi var idi, bax bu işləri görməyə. Bu söküntü işlərini görməyə. Hamısını prezident adından icra edəm. Hamısını icra başçısının adı ilə, prezident adı ilə və burada razılıq lazımdır. Azir Sunun razılığı, Azir İşığının razılığı, Azir Qazın razılığı. Sökəndən sonra da akt tutulmalıdır ki, bütün o kommunikasiyalar sağlam, yararlı vəziyyətdə qalıblar. Heç elə o vəziyyətə çatdı ki, indi bax mən yaşayan binada kökür. Onu qəstən eləyirlər, burada cəmatı köçürdüblər, 8-ci blokdan köçürdüblər. Notariusda heç bir sənədlər qeydə alınmayıb. Biz bilmirik, bu nə dərəvə? Məllim, bir sual da verin. Yəni, bəzən belə tikinti şirkətləri formal kimin adına da olsa, arxasında yüksək vəzifəli bir şəxsin adı olur. Yəni, bu kimlə əlaqələndirilir? Biz onu bilmirik. Biz bunlar yalnız icra istəyir. Təsəllə olsa bizim səlahiyyətimizdə çatmıq. Amma biz ümumiyyətən Yavər Qurbanov olanda o sənədləri təqdim etmişdi. İcraçı şəxsən o özü idi. Amma bizim şikayətindən sonra, biz araşdırma apardığımızdan sonra bu şirkəti ayrı insana satıblar. İcra hakimiyyəti amma, təəssüflər olsun, bizə gəh bəlini gətirib, gəh əlini gətirib. Biz tələb edəndə ki, bizə sənət verin, təəssüflər olsun ki, heç nə verməyiblər. Burada əmiyyətçin sənətdə də göstərilib, baxın, birinci 50% satılıb, sonra 100%. Amma bu insanları burada bir yandan bizim sakinlər heç biri tanımırdır, biz görməmişik. Bir də mən əvvələ qayıtmaq istəyirəm ki, 17-ci ilin iyun ayında, bax bu ağacın yanında, biz burada iclas keçirdik, görüş keçirdik. Orada Nəsimi rayonunun baş arxitektoru, icra mavinləri,
Fədəkin rəhbərləri bizlə dağısında dedilər ki, 18 aya ya 2 ilə siz təzə mənzillərə keçəcəksiniz, köçəcəksiniz. 4 ildir keçir, cəmaat əziyyət çəkir, cəmaat kirayədə yaşayır, kirayə pulunu ləngidirlər. Heç ümumiyyətlə kirayə pulu verildi mi? Verilir. Kiməsə verilib, kiməsə verilmir. Ancaq ki, bu 4 ildə, üzr istəyirəm, kimin dünyasını dəyişir, kim xəstələnib, kim əziyyətdən, bu əsəbdən mi? Xəstəliyi tutub, saymırlar, insanları saymırlar, istinad edirlər yalnız ki, icra başçısı belə deyib, ya elə deyib. İcra başçısının aparatı da, mən sizə deyim ki, elə bir ki, polis bölməsidir. Kim oraya gedir, bir ən serjant qabul eləyir, qabul eləmirdi, qapıda buraxmır heç kimi, pandemiya adı ilə, heç kimi buraxmır. Özü də, özü də, özü də cavab verir, özü də harasa zəng vurur, ümumi şöbəyə mi, mavillərə mi, özü də cavab verir, özü də... Yola verir insanlara. Hava bu tutulacaq. Mən dəfələrlə gedirəm ora öz şikayətimə görə ki, mənim mənzilim çökür, döşəmələr tökülüb. Təhlükə var ki, bütün bina zimzəmiyə, bizim zimzəmiyə töküləcək. Heç kim qəbul eləmir. Mənim bir dənə fikrim odur ki, Fədək adında şirkət saymır, Nəsimi icra aparatını saymır. Bax, bunu eşirəsiniz. Saymır Nəsimi icra aparatını. Bu hakimiyyəti saymır. Yəni, dövlətin hakimiyyətini saymır bu şirkət. Bu şirkət 10 aydır deyir ki, tikinti getməyəcək. Ha vaxt ki, haradasa onların sənədləri kimsə gətirir bunların və şey... Təəssüflər olsun, bizi icra hakimiyyəti qəbul etsinlər. Təəssüflər olsun ki, icra hakimiyyəti heç bizi adam yerinə də saymır. Görün, bunlar nə qədər prezident administrasiyanın qərarını da saymırlar. Belə vəziyyət. 17-ci ildə hamısı qalıb mənzilsə. Yadıma gəlir deyirəm mən. 17-ci ildə sakinlərin adından sökülmə başlayandan sonra biz fövqəladə hallar nazirinə zəng vurub nümayəndələri gətirmişik bura işləyəndirilib. 3 nəfər biz sakinlər adından getmişik dövlət şəhər salma deyəsən arxitektur. Orada heç bir bizim binanın adı da getmir, Fədək adında heç bir qeydiyyat da yoxdur ki, belə bir işlər gedir. Ondan sonra keçmişik biz Fövqəladə Hallar Nazirinin Bakı şəhərinin ofisinə. Orada da heç bir Fədək adında, bizim bina adında heç bir sənəd yoxdur. Bunlar necə başlayıblar bu tikintiyə? Sonradan sənədlər alıblar, bax. 18-ci ildə sənəd alıblar. 19-cu binanı dikməyə sənəd edilərəm. 2 ildən sonra. Halbuki binanı 17-ci ildə söküblər. Biz müraciət etmişik, no təəssüflər ki, şəhər salma çox mənzili bina idi. Bizə deyirlər ki, 49 ki, icra hakimiyyəti 49 ilə bizim bu meri var yəqin, biz demokratik ölkədə yaşayırıq. Hansıdır ki, ümumiyyətçi sakinlər tərəfindən deməli prokuraturaya məktub yazıblar. Bir də ki, Dövlət Təhlükəsiz Komitəsinə yazıblar. İndi Prezident aparatına yazmışıq. Prezident aparatına biz bir neçə dəfə də müraciət etmişik. Ondan başqa da, indi biz araşdırma aparırıq, deməli sakinlər adından. Baxın, cürbəcə məktublar var, cürbəcə strukturlarda. Bunlarda bizim deməli qollarımızı bir də ki, şəxsiyyət vəsiqələrimizi istifadə ediblər. Saxta imzalar olur. Siyahı yəqin ki, jəkdən verilir. Yox, siyahı bilmirəm, haradan jəkdən verilir. Saxta imzalar çox zaman mənzilsiz müqavilələrdə bizim pasportlar ola bilər. Mən onu heç bir deyəcəm, amma təəssüf. Çünki oradan arayış alanda qol çəkilir və həmin qollar da yox, biz axı o qollar saxtadır. Bizim qol oxşamır. Çəkməmişik. Çox şarlıq yoxdur. Baxın, görün. Ümumiyyətən burada deyə qonşular bizim. Bax, görürsünüz, hansı ki, quşdur, çoxunun indi soğuşmam. Bir dəqiqə, quşdur. Buyur, da. Siz o bir səhifədə. O bir səhifədə, görürsünüz. Bu bizim qollarımız deyil. Bunu sizə kim təqdim edir? Kim verir? Təəssüflər olsun, bizim səlahiyyətimiz yoxdur. Amma şəxsən, mən indi suddayam, suda bizim əsas məqsədimiz nədir burada yığışmağımızın məqsədi nədir? Biz sadə Azərbaycan vətəndaşı, şəhər rəhbərliyini xahiş edirik. Yəni, bu korrupsiyaya qarşı mübarizə elan edirlər. Yəni, bizi bu bəladan